Gədəbəyin Ermənistanla sərhəddə yerləşən Şınıq bölgəsində kəndlərin mərhələli şəkildə qazlaşdırılması davam etdirilir. Daha 8 kəndə mavi yanacağın verilməsi ilə 720 abonent qazdan istifadə imkanı qazanıb. Əyridərə, Qaravəlilər, Məmməd Cəfərli, Dördlər, Qasımlı, Motudərə, Çaldaş və Səbətkeçməz kəndlərinin qazlaşdırılması üçün bir pilləli sistem əsasında ümumi uzunluğu 65 kilometrə yaxın xətlər çəkilib, mənzillərə sayğac və fərdi tənzimləyicilər quraşdırılıb. Bu il rayonun 22 kəndində 2182 abonentin mavi yanacaqla təchiz edildiyi vurğulanıb. Hazırda 61 yaşayış məntəqəsi üzrə 13613 abonent təbii qazdan istifadə edir. Rəsmi hissədən sonra kəndlərə qazın verilməsini bildirən Rəmzi Məşəl alovlandırılıb, evlərdə qaz cihazına baxış keçirilib, təhlükəsizliklə bağlı təlimatlar verilib. Uzun illər o yanacaq cəhətdən çox çətinlik çəkirdik, odun yandırırdıq. Bu da meşələrimizin qırılmağına səbəb olurdu. Çox sağ olsun hörmətli prezidentimiz ki, bu layihəni təşkil elədi. Bu ən ucqar kəndimiz olan Mutudərə kəndinə, Ermənistanla sərhəd olan Mutudərə kəndinə qazın çəkilişini verdirdi. Çox sağ olsun. Bütün kənd sakinləri adından minnətdarlığımızı bildiririk. Odun tədarük eləmək bizə çətinlik törədirdi. Amma indi qazın verilişi bütün evlərdə bu işi asanlaşdırdı. Cəmaat buna çox sevinir və bundan da hamımız razıyıq. İndi biz öz evimizdə istədiyimiz vaxt qazdan səmərəli istifadə edəcəyik.